İsrail ordusu Qəzzanın şimalında Həmasa qarşı əməliyyat keçirəcək. Bu barədə ölkənin müdafiə nazirliyindən bildirilib. İsrail müdafiə qüvvələri Qəzza zolağında Xan Yunisin şimalındakı Əlcala bölgəsində Fələstinin Həmas hərəkatına qarşı keçirəcəyi əməliyyat səbəbindən yerli əhalini təxliyə etməyə çağırıb. Qeyd olunur ki, İsrail hərbiçiləri vərəqələr yaymaqla, həmçinin ərəb dilində SMS və media mesajları vasitəsilə yerli sakinləri məlumatlandırır.